Həmsəyə insanı bərnaməsindən salam arz edirəm siz əziz və möhtərəm bu bərnaməni görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlili Cəliliyəm, həmkarım da Araş Nasiri Otağı Fərmanda bu bərnaməni baham sizə ira veririk. Bu bərnamədə Cümhur İslamının intixabatı mürdündə danışacaq. Və bu bərnamımızın adı da bizim rəyimiz Cümhur İslamının sərnigunluğudur. Bilirsiniz ki, Cumhur İslamının intixabat mürründə çoxlu səsada yola düşübdü. Yəni, özləri səsada yola salıblar. Və neçə gün ondan sonra ki, Vizadi Keşfər eləm elədi ki, səbdinam açılıbdı. Hücum çəkdilər bu tanınmış adamlar, ad yazdırdılar ki, bu məmləkətin rəis cümhur olurlar. Tacizadədən tutubdu Əhmədi Nəcədə kimin rəisi o Qalibov, Fərmandəyə Sipahi Pasarından tutubdu, Nəri İntizamının Fərmandəyə Nəşimin hamısı namını vəsli qəlifə, ismini vəsli qəlifə ki, bu mürəkkətdə rəis cümhur olurlar. Amma tazalıqda ictimai mediyada pəxş olan bir video klip nişan verilir ki, 98-ci ildə uşaqların əldən verən anaların bir iddəsi bir-birinə yığışıbla bir yerdə və aşkar şəklində Cümhuri İslamının sərnigun olub aradan getməğin istəyiblər. Aya Cümhuri İslamının bu intixabat nümayişi onun sərnigunluğuna çatan yolu daha da saf eləyəcək? Bu mövzunun mürdündə bu rabitədə Möhsin İbrahim ilə danışıq oturacaq və neçə sual ondan soruşacaq. Amma icazə verin ondan qabaq, bir dənə video klipimiz vardı ki, onun üçün dedim, işarələdim, onu görək və söhbətimizə Möhsin İbrahim ilə idam edək. Araş Nasirdən xahiş edirəm ki, o video klipi nişan versin. Hüseyin İbrahim, zimnin ki, bu xoş gəldin deyirəm bərnamıza. Necə ki, bu video klipdə görüşür. Bu analar ki, uşaqların 98 ilində əldən veriblər, aşkar surətində, ələni surətində şuar verirlər ki, Cümhur İslamı nabud olsun. Və deyirlər ki, bizim rəyimiz Cümhur İslamının nabudluğudur. Bu ələni eyləm olmağın, bu ələni sürətdə ki, bu video pəxş olubdur və ələnən eyləm eləm ki, Cümhur İslamı gələk sərinə qurular. Bunun əhəmiyyəti siyasi nə mənədir? Çox məmnun dəvətinizdən. Xoq, roşəndir, bəllidir ki, bu klip vəxti əhəmiyyətindən danışırıq gələk. Bunu bu suala cavab verək ki, nə zaman bu klip pəxş olubdur? Ələn Cümhur İslamı tamam məqamları, tamam daru dəstəsi özlərini amad eləyirlər. Təzdən bir dənə intixabat bir silah bərquzar eləyirlər və mərdum biləxərə başını toğlayırlar və neçə il təzdən özlərini ömür qazanırlar. Ki, hükumət İslamının nəsələn intixabatı həməşə intisabat demək olar deyək. Həməşə bu hədəfi var idi. Xub, belə bir zamanda Aban qurbanların nənələri çıxıbla, yığışıbla bir yerə və deyirlə bizim rəyimiz hükumət İslamını sərnigun eləməkdir. Vəxti Abanın qurbanlarının, ölənlərinin anaları, nənələri gəlirlər, belə bir şuar verirlər, ələni bu şuar verirlər. Camiə buna baxır, camiə vəxti bu analara baxır, vağən yadlarına nə düşür? Biləsə təsəvvür edin, bu klipi çətmən çoxları görüblər İranda. Çün Aban məsələsi İranın tamam mərdümünün məsələsidir bu ağam. Çoxları görüblər, o öylərdə ki, oturublar, nənələr, dədələr bu klipə baxırlar, nə əsas onlara üz verir? Bilir Cümhur İslamı hər öydən birini, hətta qəl ya birini öldürübdür, ya birini zindana salıbdır, ya biləxər bir lətmə vurubdur. Bəllidir ki, bu nənələr o insanlara, həm o insanların dəddlərin, qəmlərin, qüssələrin, zindəqanlıqların, cinayətlər ki, hükumət İslamı xanəvadələrin başına gətirib, bunların hamısının nəmayəndələridirlər.
Bir taraftan da neyin nəmayəndəsidirlər? Bunun nəmayəndəsi ki, bu analar, o insanların nənələridir ki, çıxdılar xiyavanlara və hökumət İslamiyə dedilər, gələk nabud ola. Və hökumət İslaminin sərkub qüvvələri ilə mübarizə elədilər və 1500 nəfər də qətlam oldu. Xob, belə bir zamanda, belə bir dövrədə ki, hökumət İslami istəyir təzdən bu intixabatından özünə ömür qazana və mərdumin başını biləxələ toğluya, belə bir zamanda, belə bir klip bəllidir ki, siyasi cəmbədən tamam camiədə ruhiyyə verən bir dənə klipdir və tamam camiənin ehsasın, dərdin və istəyən bəyan eləyən klipdir. Buna görə çox təsiri vardır. İndiki Cümhur İslamının intixabatına yaxınlaşırıq. Bu vəziyyətdə Cümhur İslamının mövqeyi keçəcəklərə görə nə qədər fərqləri olubdur, təfavut edibdir və xalqın rabitəsi Cümhur İslamı ilə nə qədər təyir tapıbdır? Hökumətin rabitəsi mərdumla və mərdumun rabitəsi hökumətlə və hətta mərdumun özünün təsəvvürü özündən, yəni məsələn nə qədər qudrəti vardı, nə qədər müttəhəddi, nə qədər o cəmiyyədə istəkləri birdi. Bunlar hamısı hökumət İslamı da dövrə və dövrə dəyişilibdir. Bu vaqiyyətdir. Bu, ələn bu ləhzədən ki danışırıq, yəni keçən intixabatdan bu tərəfə 4 il fərz eləyək, ya 8 il fərz eləyək ki, ruhani ya islah tələblər hökumətdə idilər. Bu fasilədə neçə dənə mühüm ittifaq düşüb ki, həm mərdumin təsəvvürün özlərindən dəyişilibdir, qudrətindən həmbəst olmaqlarından dəyişib, həm mərdumin rabitəsinin hökumətlə dəyişibdir. O ittifaqlar nə mənədir? Bir, 96-da və 98-də yüzlər şəhərdə mərdum çıxdılar xiyavanlara və xiyavanlarda şuar verdilər hökumətin əleyhinə. Bu, vaqən hökumətin və intixabat dəyərdi. Çıxmışdılar, tamam cinayətlərə, tamam fəqrə, fəlakətə etiraz edirdilər. Və bu etirazlar mərdümə dedi, cəmə gördü ki, 100-dən çox şəhərdə, bəzi rivayətlərdə 200-300 şəhərdə deyirlər, mərdum hamısı çıxdılar, bir şuar verirdilər hökumətin əleyhinə. Bəs mərdum qudrətlərinə vaqən o məqtədə vaqif oldular ki, vaqən nə qədər qudrətlidirlər, nə qədər cəmə vəsi surətdə vaqən hökuməti İslamı. Nəvid Əfqarını edam elədilər. Nəvid Əfqarını edam eləyəndən sonra İranda və məntəqədə və dünyada böyük bir dənə hərəkət başlandı edamın müqabilində. Edamın müqabilində, yəni hökumət İslamının müqabilində. Və bu hərəkət bahis oldu, hökumət dünyada vaqən münzəvi ola, dünyada biləxələ müttəhədlərin ya nəhadi beynəlmili nəhadlarının içində vaqən bir dənə cinayətkar hökumətə təbdil ola. Və hətta dövlətlərin içində biləxələ bəlli oldu bu hökumət neynir. Sonra həva peymiyə muşə vırdılar və o vaqən hökumət İslamı dünya cəmiyyəsində daha artıq münzəvi elədi. Xob, bunları vəxti qoysan bir-birinin ya, ruhani, bu özü mühümdür, ruhani iş üstünə gəldi, böyük bir kili dinən ki, gələcək şəhərvəndlərin, hüquqların, məsələn, vəziyyətlərin dəyişəcəkdir, iqtisadı dəyişəcək və mərdum gördülər ki, ruhani Xamineynin dövlətidir, Xamineynin rəis umurudur, mərdumin rəis umuru deyir. Xob, bunlar hamısı bahis oldu mərdum neçə qədəm hükumət İslaminin intixabatından uzaqlaşala, mütləqən İslamiyyələ burada şirkət eləyələ və neçə qədəm, mühüm qədəm mənim nəzərimə bu vəziyyətə yaxınlaşala ki, istəyirlər bu hükumət gedə ayrı yol yoxdur. Hükumət İslami mərdumin müqabilində də ayrı yol qoymayıbdır. İndi bir dənə cümbüş vardı, hərəkət vardı İranda ki, Cümhur İslamının intixabatına deyir, yox, nə bə intixabatı Cümhur İslamı. Bu hərəkətin əbadı nə mənədir, nə qədərdir və hədəfi nə mənədir? Biraz burada ləfəm tozlar. Mənim nəzərimə hər şeydən mühüm fərqi qabaqçı intixabatından budur ki, qabaqda mərdum biləxərə bir də şirkət edirdilər, bir də eləmirdilər, bəzilərin təvəhümləri vardı vaqən, bəziləri istəyirdilər ixtilaflardan istifadə eləyələr, biləxərə hər cür istəyirdilər bəziləri bir zərrədə yaxşılaşsa, mərdumə mühüm idi. Ələn fərqi budur ki, mərdum da deyirlər, intixabatda şirkət eləməyəcək. Nə bu intixabatda, nə bu xatirə ki, məsələn, bir cinah olmayıb, o bir cinah olub fəqət. Bəlkə intixabatın hökumət İslaminin rəsmiyyəti tanımırıq. Fəqət bu analar deyərdik, klip yolladılar, camiə gördü, orada dedilər bizim rəyimiz hökumət İslamı nabud olmağıdır. Bundan qabaq bazı şəxslər xiyavanlarda bu şuarı verdilər ki,
biz daha rəy verməyədik üçün tamam yalan işmişik, himayət görməmişik, tamam bunlar hamısı birdilər, rəy verməyədik. İstəyirəm deyəm, bu dəfə bəllidir ki, caminin vəsi səthində mərdüm bu nəticəyə yetişiblər ki, hükumət İslamının intixabatını qəbul eləmirlər, rəsmiyyətə tanımırlar və bu mənada hükumətin özün rəsmiyyətə tanımırlar və tənha yolları budur bu hükumətin müqabilində dayanırlar, bu aradan götürərlər. Xub, indi bir fəzai etirazı vardı İranda, qudrətli bir fəzai etirazı, yəni Cümhur-i İslamını istəmirək, hamının sözüdür İranda, milyonlar insanın sözüdür ki, Cümhur-i İslamını istəmirək. Və Cümhur-i İslamı da bu vəziyyətdə bir dənə intixabatı nümayiş qoymaqdadır. İstəyir bizim intixabatımız vardır və istəyir intixabat yolasalaq. Bu vəziyyətdən nə cür istifadə elə bu ki, bu Cümhur-i İslamının sərnəqunluğuna o hərəkət ki, yola düşübdür, o hərəkətin nəhayətinə çatmağa yolu məsələn eləyəsən, bu vəziyyətdə istifadə eləyəsən, o yolu safladasan. Baxın, hükumət İslamının hədəfi nə mənədir bu intixabatdan, beysilə intixabatdan? Hədəfi budur ki, həm İranda biləxərə səhvləri şuluq eləyə və mərdümə deyə ki, baxın, hələ çoxları mənim tərəfdarımdır. Bunu istəyir görsə də zamiyyə, yəni bilazdan mərdümiyəm, mənim məşruiyyətim var. Və nə tərəfdən İranda fəqət, dünyada da bunu deyə, çün həməşə bundan istifadə eləyib, zərif intixabatdan sonra gedib dünyada deyə, İranda demokrasi var, İranda azadlıq var, İranda intixabat vardır. Hədəfi budur. Yəni, həm İranda, həm dünyada özün bu anvanı bu hükumət mərif eləyək ki, bu hükumətin camədə yeri vardır. Mərdüm istəyirlər bu hükuməti. Hala, məsələn, bir bəxş mərdüm var, mərdüm istəyirlər. Xob, əgər mərdüm eləyə bilərlər, bu intixabatda şirkət vəsi eləməyələr, yəni rəy sandıqlarının başı xəlvət ola, bəlli ola ki, hükumət İslamının intixabatında mərdüm İranda vəsi surətdə şirkət eləmədilər. Bunun mənası nə mənədir? Yəni, mənasını həm İranın cəmatına, həm dünyada ki, bu hükumətin İran cəmiyyətində yeri yoxdur, məşruiyyəti yoxdur, yəni şikəst tapdır. Əgər mərdüm eləyə bilərlər, danışmaqla, xanavadi ilə, famil ilə, dostla, həmplasla, media, ictimaiyyədə, telegramda, hər yerdə, xiyabanlarda ki, dedim, vağən betor vağı, etisablar, etirazlarda görmüşük ki, bu şuarı verirlər, rəy verməyəcəyik. Vəsi surətdə tədadı çoxaldala ki, mərdüm şirkət eləməyələr, yəni hükumət İslamiyyə bir dənə böyük şikəst təhmil eləyiblər. Hükumət İslami əgər burada mərdümdən şikəst tapa və bu şikəst hər nə qədər ağır ola, hər nə qədər ağır ola, həmin qədər dünyada münzəvitər olacaq, həmin qədər İranda caminin içində bəlli olacaqdır camiə ki, hükumət İslamını istəmir, çox qudrətlidir, çox qüstərdədir, çox adamlar istəmirlər və bu bəllidir ki, camiədə insanların etimad bənəfsin mübarizəyə, etiraza və hükumətin əlindən qutarmağa, şərindən qutarmağa artıracaqdır və hükuməti mütəqabilən mərdümün müqabilində zəif eləyəcək. İstəyirəm deyəm, bu mühümdür ki, camiə eləyə bilər, bu şikəst verəcək, bəli bu şikəstə hər nə qədər eləyə bilsə, ağır eləyə. Hükumət İslamın müftəzanə vaqən şikəst verə. Çox məmnun olsun İbrahimi. Bərnamızda şirkət edədiniz və bizim sorularımıza bu muridə cavab verdiniz və bərnamızın dərbağa axırlarına çatırıq. Möhtərəm bu bərnamada görənlərdən xaricdim budur ki, televizyonun aşağı qismətində gördüyünüz şumara telefonun tərəqi ilə bizlə təmasda olun. O şumaranı telefonunuza vard eləsəz, WhatsApp tərəqi ilə və ya Telegram tərəqi ilə bizlə təmasda ola biləsiniz. Bizə peyam qoya biləsiniz və istəsəz öz peyamlarınızı öz səsinizdən pəxş edə bilərək. Bu bərnamaların mordində özünüzə rahatınızı bizlə arada qoyun və öz vəziyyətinizdən və öz mübarizələrinizdən əgər qızarışınız olsa, xəbəriniz olsa bizə göndərin. Sizin hamınıza xoşlu gecə gündüz arzuluram və xoşça qalasınız.